Dövlət qulluqçularının Ağbulaq istirahət mərkəzində istirahət günləri davam edir. Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurasının təşkilatçılığı ilə təşkil olunan həftə sonu istirahətindən bu dəfə ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi, Naxçıvan Muxtar Respublikası Qaz İstehsmar Xidməti, Naxçıvan şəhərinin əhliyyət idarəsi, Naxçıvan Muxtar Respublikası ağır cinayətlər, hərbi və inzibati iqtisadi məhkəmələrin əməkdaşları və onların ailə üzvləri yararlanıblar. İstirahət günlərində Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən istedadlı qadınların əl işlərindən ibarət sərgilə-satış da təşkil olunub. Yaqub İseyev, Uğur Bağirov, xəbərlər.